ki, bu əmək müqavilələrinin rəsmiləşdirilməsi onun gələcək taleyinə çox mənfi təsir göstərir. Şəffaflıq Azərbaycan Korrupsiyaya Qarşı Mübarizə İctimai Birliyi aprelin 2-sində Beynəlxalq Mətbuat Mərkəzində dərimi masa keçirib. Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin dəstəyi ilə baş tutan tədbirdə əmək münasibətləri çərçivəsində yaranan problemlər və onların həlli yolları müzakirəyə çıxarılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nümayəndəsi Bəxtiyar Məmmədov ilk öncə işçi hüquqlarının qorunmasına toxunub. Şəffaflıq Azərbaycan təşkilatının nümayəndəsi Aytən Əli Zamanlı hüquq pozuntularının qarşısını almaq üçün bəzi tövsiyələrini dilə gətirib. O, özəlliklə işçilərin normadan artıq çalışmasının istismar olmasına diqqət çəkib. Hər bir saat üçün əlavə əmək haqqı tələb olunmur. Bu, xarici qanunvericilikdə də, xarici ölkələrin təcrübəsində də bunu göstərilir ki, işdən əlavə, iş saatindən əlavə, əvəz ödənilməyən iş vaxtının cəlb olunması qeyri-qanunidir. Və bu, bir lavasitə işə götürən tərəfindən və işçi ilə qarşılıqlı razılaşma əsasında olmalıdır. Təbii ki, sadəcə olaraq bu, əvəzi ödənilməlidir. Və rəsmiləşdirmə məsələsində problem yaranır ki, bunlar rəsmiləşdirilmir və nəticədə də onların əvəzi ödənilməsində dövlət orqanlarında və bir sıra dövlət qulluqçularının əmək haqlarının artırmasına gətirib çıxarılmır. Bu da paket sisteminin formalaşmasına gətirib çıxarılır. Dəyirmi masaya qatılanlar təklif və tövsiyələrin toplanmasına və uyğun dövlət qurumlarına çatdırılmasına qərar veriblər.